App Store-a tətbiqlərin yerləşdirilməsi siyasətində dəyişiklikləri reallaşdırılmasından sonra Google şirkəti dekabr ayından öz servislərinin iOS versiyalarını yeniləmirdi. Belə ki, App Store-da olan yeni qaydalara əsasən tətbiqlər istifadəçilərin hansı məlumatlarını yığdıqları barədə məlumat verməlidilər. Daha sonra Google bildirmişdi ki, o istifadəçi məlumatlarının yığılması məsələsində öz üsullarını istifadə edəcək. Lakin görünür, şirkət hələ ki Apple qaydaları ilə razılaşmalı olub, belə ki YouTube tətbiqinin iOS versiyası yenilənib və onun sayəsində istifadəçilər Google şirkətinin hansı istifadəçi məlumatları yığdığını öyrənə biliblər. YouTube-un yenilənmiş versiyasında tərtibatçılar bir sıra səhfləri aradan qaldırıblar və servisin performansını yüksəltdiblər. Lakin yenilənmiş versiyada heç bir yeni funksiya reallaşdırılmayıb. Analitiklərin fikirlərinə əsasən, Google şirkəti bu müddət ərzində öz servislərinin yenilənməməsinin əsas səbəbi ondan ibarətdir ki, Apple şirkəti tətbiqçilərə hansı istifadəçi məlumatlarının yığılması barəsində məlumat vermələrlə məcbur edir. Həmin məlumatlar içə reklam targetinqi üçün istifadə oluna bilərlər. Beləliklə, YouTube servisi iOS-da əsasən ödəniş, geolokasiya, veb axtarış tarixçəsi və istifadəçinin kontaktlarının siyahısı barəsində məlumatlara əldə edir. Google digər servislərində də bu cür yeniləməli və həmin servislərin hansı istifadəçi məlumatlarına yığdıqlarını qeyd etməlidir.